Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bugün seher saatlerinde Ermenistan Silahlı Qüvvələri tərəfindən Laçın Sərhəd Keçid Məntəqəsi istiqamətində avtomat silahdan ateş açılıb. Qafqaz İnfo xəbər verir ki, bu barədə Qalibir məlumat yayıb. Məlumata görə ateş erməni postundan üzbəüz məhz Azərbaycanın dövlət bayrağının hər gün qaldırılma mərasimi zamanı həyata keçirilib. Ermənilərin ateşi nəticəsində Azərbaycan Dövlət Sərhəd Xidmətinin hərbçisi yaralanıb. Onun vəziyyəti stabil qiymətləndirilir. Bütün lazımı tibbi yardım göstərilir. Hazırda vəziyyət bölmələrimizin nəzarətindədir. Ateşdən sonra erməni hərbçiləri postlarını tərk ediblər.